Rusiyada vəziyyət qara avqust olaraq qiymətləndirilir. Bəli, Rusiyanın qara avqustu Putin nəyi gizlədir və yeni səfərbərliklə bağlı vəziyyət nədən ibarətdir? CNN-in jurnalisti Nathan Hoca məqaləsində qeyd edib ki, artıq bir neçə ildir ki, yayın sonlarında Rusiya dramatik böhranlar yaşayır. Buna görə də avqust ayını tez-tez qara avqust adlandırırlar. O son bir neçə ildə avqust ayında baş vermiş hadisələri xatırladıb, xüsusilə də Sovet İttifaqının son dövründə radikal kommunistlərin SSR prezidenti Mikhail Gorbaçovu vəzifəsindən kənarlaşdırmağa cəhd etdiyi uğursuz dövlət çevrilişi cəhdini qeyd edib. Deyir, nəticədə məhz bu Sovet İttifaqının dağılmasına gətirib çıxardı. 1998-ci ilin avqustunda Rusiyada maliyyə böhranı başladı və bu defolta və rublun kəskin şəkildə dəyər itirməsinə səbəb oldu. Hoca Ukrayna ilə müharibə kontekstində isə bu fikirləri səsləndirib ki, bu yay Putin Rusiyası üçün vəziyyət olduqca qaranlıq görünür. İşğalçı qoşunların irəliləyişi cüzidir. Rusiyada isə zavod və ambarlarda yanğınlar getdikcə daha tez-tez baş verir. Benzin növbələri və yeni səfərbərlik dalğası ilə bağlı şayələr isə sıravi vətəndaşlar arasında narazılıq yaradır. Putin zahirən özünə inamlı çıxışında hətta Ukraynanın ambarlara hücumları nəticəsində dəymiş ziyanı da etiraf edib. Hər nə qədər biz güclüyük, bizə bir şey olmaz desə də, nəticələri və rəqəmləri elan edərkən vəziyyətin Rusiya üçün xoşa gəlməz olduğunu sətir altı həm də etiraf edib. Lakin o bunun əhəmiyyətini azaltmağa çalışıb və ambarların dövlət vəsaiti hesabına bərpa ediləcəyinə də söz verib.